Yaxın çoxdur. Bəs siz bu gecə burada mı yaşayırsınız? Bəli, burada. Burada yatmışsınız gecələrdə. Bəs necə dolanırsınız? Dolanışınız necə olur? Camar kömək. Camar kömək eləyir. Bu soyuqda bu vaqonda işidir. Yoldan köpük var. İcra hakimiyyəti sizə bu gün hələ əməkdaşları gəldi, kömək eləyəcəyir. Gəldilər, hə, iki dənə oğlanlar. Buradan sizə xəbər oldu. Lakin biz sizə sabaha gəlib olmaq olsa kömək eləyəcək, hə, yoxum deyəcək, vəziyyətini deyəcək. Hə, yoxun deyəcəklər, yoxsa sizi köçürdəcəklər? Hələ demədi, köçürdəcək, dedi ki, sabahlarınızdan gelin. Neçə müddətdir burada yaşayırsınız? Üç ildir. Üç ildir belə yaşayırsınız. Mənim elə yəni, Allah rəhmət edəsi, 45 il abiləsi var, onlarla yəni. Yoldaşınızla ikiniz yaşayırsınız. Bəli, ocaqdır. Buranın van nə gedir? Buranı, buranı Suraxanı rayonu, Rasim Şahsarov küçəsində yaşayan, iki nəfər vaqonda yaşayan ailədir, evləri yanandan sonra artıq 3 ildir ki burada yaşayır. Bu 3 ildə yəqin ki Suraxan rayon Həsan qəsəbəsində icra hakimiyyəti, yerli icra nümayəndələri yatıblar, yəqin ki xəbərləri yoxdur ki burada belə bir ailə yaşayır və bu ailə də gördüyünüz dostlar bu vaqonda. Amma biz Azərbaycanlıyıq, biz imkan verməyək ki bu ailə bu vəziyyətdə qalsın. Hər bir bizim ailəyə kömək olmağa dəvət edirəm. Bugün bizə xəbər gəldi, biz durduq, gəldik və ailənin vəziyyətini göstərəm sizə ki, baxın. Bəs bu gün gələn icra hakimiyyətindən sizə ərzaqza nəsə bir yardım kömək olundu mu? Hə? Bu gün gələn icra hakimiyyətindən sizə hər hansı bir yardım olundu bu gün? Yoxsa ilə adi söhbət edib ki? Dayı, bax, biz hal-hazırda canlı yayım gedir. Mən də sizin yerinizə öz adımdan, bütün aidiyyəti qurumlardan və Suraxan rayonu ola bilər ki, icra hakimiyyəti yata bilər, yerli icra məmurları yata bilər, işlərinə məsuliyyətsiz ola bilərlər. Amma mən sizə səslənirəm ki, biz artıq karantin müddətində hər birimiz əl-ələ verib bir-birimizə yardım etmişik. Bu ailəyə də yardım edək, çünki bu ailə burada yaşaması düzgün deyil. Vaqonda yaşayırlar və burada olan qonşular bildirirlər ki, biz köməklik eləyirik ailəyə, ailə dolanır. Yəni gördüyünüz vəziyyəti canlı yayın vasitəsilə sizə çatdırırıq dostlar. Çəkəyin, paylaşaqın ki, heç olmasa ürəyində bir balaca insaf sevgisi olan bəzi məmurlar ayılsın ki, ailəyə yardım etmək lazımdır. Yəni bu insanlar bu cürdə yaşama haqqına nəsə bir iş görməyiblər. Çünki adamın üçü bundan qabaq evi yanıb, hələ də ki bir köməklik etmədikdən sonra adam gəlib burada məskunlaşıb, kimsəsiz bir özü, bir də yoldaşı yemək bişirdikləri vəziyyəti göstərdiyi görüntü buradadır. Burada artıq sözün bitdiyi bir andır. Burada ancaq əməllə etməliyik və buradan üzr səslənirəm bütün insanlara ki, dəstək olaq, yardım olaq, bu ailiyədə, bu insanlarda yardım olaq ki, ən azından aidiyyəti qurumlar işlərini görməsə də biz insanlıq işimizi görək ki, bu vəziyyətdə ailəni görürsünüz soyuq bir havada çöldə qalması, yəni bu vaqonda qalma, çöldə qalma, çünki heç bir qızdırıcı bir şey yoxdur burada. Hər birimizə təşəkkürümüzü bildiririk və gördüyünüz kimi Həfsan qəsəbəsindədir bu ailə, vaqonda yaşayırlar, kim yardım, kim kömək etmək istəsə buyurub eləyə bilər və nə əlaqəni yarada bilərlər, laf mən götürüb gələrəm. Bugün bir qismən biz yardım etdik, biz çox media işçilər gələndə pazarlıq edib yardımlarını etdilər, onlara təşəkkür edirəm, amma artıq bu ailəyə böyük bir yardım lazımdır.
Çok sağ olun. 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 Sağ olun.